Bu da başladı Füzuli'nin Mende Məcnundan Füzun aşıklık istedadı var. Aşıq-ı sadiq, deməlidir ki, aşıq-ı sadiq mənəm, Məcnunun ancaq adı var. Bu beytin bir misrası, ikinci misrası yadından çıxıb. Bir dəfə dedi ki, məndə Məcnundan Füzun aşıqlıq istedadı var. Yadına düşmədi, bir də təkrar elədi. Üçüncü dəfə bir də təkrar elədi, Həzbabanın əlinə fürsət düşdü. Yenə qayıtdı ki, məndə Məcnundan Füzun aşıqlıq istedadı var, Həzbaba çatdı bunun dağına. Dedi, görbəgör olsun atın. Sən təki bir övladı var. Həm özünü söyledi, həm de anatasını söyledi ki, mənim tələbəm ki, oxuya bilmədi. Beytin ikinci misrasını götürə bilmədi. O gələk görbəgör olmalı bir adamdır.